Onlara yəqin ki, Həzrət Əlinin sevgisini kesməzlər. Bəlli. Onlara İmam Hüseynin sevgisini kesməzlər. Bu da bəlli. Onlara səni məni sevməyi kesməyiblər. Onlara bir nə deyirlər? Deyirlər, sizin düşmənləriniz Əlidir, Fatimədir, Həsəndir, Hüseyndir, onun övladlarıdır və onun ardıcıllarıdır. Vəhhabıda bir sürü neynirlər, birinci uşaqları dəst kesməzdən əvvəl aparırlar, onlara çıxılı uşaqlar toyuq kəstirirlər. Gündə bir dənəsin. Qoyun kəstirirlər. Bu uşaqların əlləri qan adam başı kəsməkliyə öyrəşsin. Onlar Hristiyanların başını kəsmirlər. Onlar Yahudilərin başını kəsmirlər. Onlar hər yerdə sənin və mənim başımı kəsirlər. Sən də mən də oturmuşsan, bir-birimizin qeybətini bir-birimizə çəkişirik. Amma qardaşlar, gözümüzü açıb dünyaya açıq gözünə baxmaq lazım. Bugün hər nələr var, şəxsi münasibətlər onu qoyaşanır. O bilsin ki, kiminsə məndən xoşu gəlməsin, məni hamı sevə bilməz. Ən böyük insan, ən üstün insan Həzrəti Muhammeddir. Allahümme sallallahu Muhammed və ali Muhammed. Onun da düşmənləri var idi. Düzdürmü? Hamı məni sevə bilməz. Mən də hamıya yaxşı ola bilmərəm. Amma şəxsi münasibətləri qoyun kənara. Bugün şəxsi münasibətlərin kənara qoyulub bir xəttə yumruq kimi birləşmək zamanıdır. Zaman çatıb artıq. Hər birimiz təbliğatçı olmalıyıq. Hər birimiz Peyğəmbər məktəbinin təbliğatçısı olmalıyıq. Niyə onlar çox yayılırlar? Çünki bu boyda imişlidə 3 nəfər cümə namazını qıla bilən insan var, 4-cüsü yoxdur. Onlarda isə hər biri cümə namazı qıla bilir. Bilir nə demək istəyirəm? Onların hər biri təbliğatçıdır, hər biri. Bizdə isə təbliğatçı bir neçə nəfərdir, vəssalam. Vəssalam. Ona görə onlar çoxalırlar ki, ona görə onlar qabağa gedirlər ki, onların hər birinin böyük hədəfi var. Hədəf dünyada olan şəriyi silməkdir. Niyə sənin mənim hədəfim olmasın ki, bütün dünyada olan vəhhabiliyi silək, əhl-i düşmənlərini silək. Allahım, bugün may ayının 4-də, saat 14:22-də, İmişlinin Vəliyül Əsr məscidində mən haqqı dedim. Özün də görürsən, ya Rəbbim, səni şahid gətirirəm özümə. Bacardığım qədər mən bu insanların maariflənməsi üçün əziyyət çəkirəm. Kimsə yatanda mən əyləşib o kitabxanada kitab oxuyuram sizə görə. Amma qiyamət günündə mənim üstümə gələndə ki, sən niyə bu imişli cəmaatına elm öyrətmədin, mən bu məscidi şahid gətirəcəm. Mən bu məsciddə Quran dərsi də deyirəm, ərəb dili dərsi də deyirəm, mən bu məsciddə təfsir dərsi deyirəm. Gələnlər özə bilərlər, gəlməyənlər özə bilərlər. Amma qiyamət günündə mən o insanlar ki, mənim üstümə şikayətə gələcəklər, mən o insanların üstünə duracam. Bugün artıq söhbət məndən gedmir. Bir dənə güllədir, vuracaqlar başıma getdim, oldum şəhid. O gün mənim tələbə yoldaşımı Suriyada mənlə bir yerdə əyləşib, bəlkə də məndən yaşda balaca olardı, ya bir yaş böyük olardı. Onu atası rəhmətə gedəndən sonra imamlı olduğuna görə ona bizim Hovzənin imam cəmaatı idi. Evindən çıxmışdı cümə axşamı, 4 dənə güllə vurmuşlar, 7 şəhid oldu. Məsələ budur ki, mən istəyirəm ki, hər biriniz öyrənəsiz, hər biriniz savadlı olasınız, heç biriniz o insanların sözü qarşısında lağmat baxmayasınız. Bax, bizim istədiyimiz bax budur. Bizim birinci gündən yenə dərslərimiz məsciddə tərtib olunur. Məscid dərs azaddır, qadın kişi fərq eləməz. Gəlin, əyləşin, dərslərdə iştirak eləyin. Evinizdə boş vaxtlarınızda mütaliə eləyin. Mütaliə eləyə bilmirsən, internetdə o bizim alimlərimiz var, savadlı qardaşlarımız var, onların elmlərini istifadə eləyin. Hər nə olursa olun, çalışınsa həyatda savadlı olun. Çünki savadlı olmasınız, hər an onların dəstəsinə qoşulmaq ehtimalınız var.
Allah sizin hamımızdan razı olsun inşallah. Allah sizləri və bizləri İmam Əlidən, Həzrət Əlinin məktəbindən ayrı salmasın inşallah. Allah hər birinizi və hər birimizi Peyğəmbər Əhl-i Beytinin həqiqi məktəbin davamçılarından qərar versin inşallah. Minnətdaram. Esselamu aleykum və rəhmətullah və bərəkatuh. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd, Allahus-səməd. Və sallallahu ala seyyidina və nebiyyina və habibi ilahil alemin Əbil Qasim Muhammed. وعلى أهل بيته الطيبين الطاهرين الذين أذهب الله عنهم الرجس وطهرهم تطهيرا اللهم اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من lisani yefqahu qavli. Sadaqallahul aliyyul azim. İnşallah bugün biz Əl-Əhzab surəsinin 35-ci ayəsi haqqında söhbət eləyəcək. Ayə bax belədir. Bismillahirrahmanirrahim. İnnəl musliminə vəl muslimat. Həqiqətən müsəlman kişilər və müsəlman qadınlar. Vəl mu'mininə vəl mu'minat. Mümin qadınlar və mümin kişilər. Vəl qanitinə vəl qanitat. Allaha itaət eləyən kişilər və qadınlar. Vəl sadiqinə vəl sadiqat. Düz danışan kişilər və qadınlar. Vəl sabirinə vəl sabirat. Səbirli olan kişilər və səbirli olan qadınlar. Vəl-xaşi'inə vəl-xaşi'at. Allah qarşısında təvəzzükarlıq eləyən kişilər və qadınlar. Vəl-mutasaddiqinə vəl-mutasaddiqat. Sədaqə verən kişilər və sədaqə verən qadınlar. Vəs-saiminə vəs-saimat. Oruz olan kişilər və oruz olan qadınlar. Vəl-hafizinə furucəhum vəl-hafizat. Öz namusun qoruyan kişilər və namusun qoruyan qadınlar. Zakirin Allah ketirən və zakirat. Allahı zikr eləyən kişilər və Allahı zikr eləyən qadınlar. Əəddəllahu ləhum məxfurətən və əcrən əzima. Allah o insanlar üçün, həmin bu sayılan kişi və qadınlar üçün bağışlanmaqlıq və böyük mükafat hazırlayıb. Bugün biz istərdik ki, bu sifətlər haqqında biraz söhbət eləyək. Bu ayənin nazil olması səbəbi budur ki, demək olar ki, əksər təfsir alimləri, təfsirçilər deyirlər ki, bu ayə Əsma binti Umeysin haqqında nazil olub. Əsma binti Umeys Həzrət Əlinin qardaşı Cəfər Təyyarın həyat yoldaşı olub. Sonra Cəfər Təyyar dünyasını dəyişəndən sonra o qadın başqa kişilərlə ailə qurub. Əsma binti Umeys Cəfər Təyyarın həyat yoldaşı. O zaman ki, Həbəşistandan qayıtdılar, o zaman İslamın ilk dönəmində bilirsiniz də Peyğəmbər müəyyən insanları Həbəşistana göndərdi. Çünki müsəlmanlar Məkkədə çox böyük təzyiqlərə məruz qaldıqlarına görə Peyğəmbər müsəlmanları Həbəşistana göndərdi. Çünki oradanın şahı Nəccaşi ədalətli insan idi. Və sonra tarixdə qeyd olunur ki, həmən bu Nəccaşi İslam dininin qəbul edən şahlardandır. O zaman ki, Cəfər Təyyar öz ailəsi ilə Həbəşistandan qayıtdı, Əsma binti Umeys Peyğəmbərin həyat yoldaşlarının yanına gəldi. Onlara dedi ki, Allah Taala Peyğəmbərin həyat yoldaşları haqqında bir surə, bir ayə nazil eləyirmi ki, Peyğəmbərin həyat yoldaşlarının, bu qadınların, müsəlman qadınların İslamda böyük çəkisi var, böyük hörməti var, böyük məqamı var. Allah Teala bu müsəlman qadınları haqqında bir ayə nazil eləyib. Dedilər ki, yox. Gəldi Əsma binti Umeys Peyğəmbərin yanına. Dedi, ya Resulallah, kişilər haqqında çoxlu ayələr nazil olur. Amma kişilər gedirlər, cihadda iştirak edirlər, cihadda döyüşürlər, vətənin qoruyurlar, dini qoruyurlar. Amma biz bu xüsusiyyətlərdən məhrumuq. Bizim fəziyyətimiz nədir? Allah Teala bu ayə nazil edir. Diqqət eləyəndə ayəyə, bu ayə bütün dünyaya bir mesaj göndərir ki, İslam dinində qadınla kişinin arasında fərqi yoxdur. Allah buyurur, İnnəl musliminə vəl muslimat. Həqiqətən müsəlman kişilər və müsəlman qadınlar. Ayənin arxası nədir? Vəl mu'mininə vəl mu'minat.
Mömin kişilər və mömin qadınlar. Bu ayədən nəzərə çarpan odur ki, qardaşlar, müsəlmanla müminin fərqi var. Əgər müsəlmanla müminlərin fərqi olmasaydı, Allah Teala bir şeyi iki dəfə təkrar deməzdi. Müsəlman başqa bir şeydir, mümin başqa bir şeydir. Qeyd olunur ki, müsəlman o insana deyirlər ki, o insan dili ilə desə ki, əşhədü ən la ilahə illallah və əşhədü ənə Muhammedə Rasulullah, Allahümmə sallallahu Muhammedin və ali Muhammed. Bu insan müsəlman hesab olunur. Lakin mümin o insana deyirlər ki, mümin insan o həmin o Allah-u Teala'nın əmr etdiklərin öz dili ilə, qəlbi ilə təsdiq edir və əməl edir. Müsəlman, kim la ilahə illallah şəhadətini desə, Allahın varlığını təsdiq eləsə, kim İslam Peyğəmbərin təsdiq eləsə, bu insan müsəlmandır. Lakin mümin isə həmin o İslamın öz əməlində göstərəndir. İmam Cəfər Sadiq Aleyhisselamdan İslam və iman haqqında soruşurlar. Deyirlər ki, bu fərqlidirmi? Yəni, İslam və iman bir şeydir, yoxsa fərqli bir şeydir? İmam deyir ki, innəl imanə yuşarikul İslam. Həqiqətən iman İslamla şərikdir. Vəl-İslamu la yuşarikul iman. Amma İslam imanla şərikdir. Yəni, nə deməkdir? Bütün müminlər müsəlmandılar. Lakin bütün müsəlmanlar mümin deyirlər. Bir nəfər, Qur'anda ayəmiz var bizim. Əl-Hucurat surəsi 14-cü ayəsində. Bir nəfər Ə'rabiyə, çölçü ərəb gəlir Peyğəmbərin yanına. Qalətil ə'rabu amənna. Peyğəmbərə deyir çölçü ərəb, biz iman gətirdik. Allah ona etiraz edir. Deyir ki, qul ləm tu'minu. Deyir ki, siz mömin deyilsiniz. Lakin qulu əsləmnə. Deyir ki, biz Allaha təslim olduq, İslam olduq, müsəlman olduq. وَلَمَّا يَدْخُلُ الْإِيمَانُ فِي قُلُوبِكُمْ. İman sizin qəlbinizə daxil olmayıb. Bizdə Vəsail Şii adlı kitab var. Şeyh Hürr Amilinin kitabıdır. Bu kitabın ilk hədisi bu deyəcəyim hədisdir. Vəsail Şiiyə təqribən 30 il. Onun iki hissəlidir də, bir Əhl-i Beyt var, bir də Fiqh Vəsail Şiə var. Onun ilk hədisi bax budur. Ən Əbi Cəfər əleyhissalam, İmam Məhəmməd Baqir əleyhissalam buyurur. Buniyəl İslamu ələ xəms. İslam dini 5 dənə sütun üzərində qurulub. İslamın 5 dənə sütunu var, əsası var, söykənəcəyi var. Nədir? Əl-Səlat, birinci namaz, və zəkat, zəkat vermək, vəl-həc, Allah evi Kəbəni ziyarət eləmək, həc ziyarəti, və-səvm, oruc, Ramazan orucu, vəl-vilayə, Muhammed Ali Muhammedin vilayəti. Allahümmə sallallahu Muhammedin və ali Muhammed. 5-ci vilayətdir. 5 dənə, İslamın 5 dənə sütunu var. Namaz, zəkat, həc, oruc və Peyğəmbər Əhl-i Beytin vilayəti. Peyğəmbər Əhl-i Beytin vilayəti nə deməkdir? Yəni ki, Peyğəmbər sallallahu aleyhi ve sellem, Peyğəmbər kimi tanımaq, Peyğəmbərdən sonra 12 imam ki var, onların rəhbərliyin qəbul eləmək. Vilayətin mənası bax budur. Qalə Zürarə, Zürarə İmam Cəfər Sadiq Aleyhisselamın tələbəsidir, İmam Məhəmməd Baqir Aleyhisselamın tələbəsidir. Fəquldu, əyyi şeyin min zalikə əfudal. Bu 5 dənə sütunun hansı daha üstündür? Diqqət edin hədisə. Bu hədis İmam Məhəmməd Baqir Aleyhisselamdandır. İmam Məhəmməd Baqir Aleyhisselam bunun atası İmam Zeynəl Abidin Aleyhisselamdan rivayət edir. İmam Zeynəl Abidin Aleyhisselam bunun atası İmam Hüseyin Aleyhisselamdan rivayət edir. İmam Hüseyin Aleyhisselam bunu cəddi Peyğəmbərdən rivayət edir. Peyğəmbər Cəbraildən, Cəbrail də Allahdan nəql edir. Bax bu hədisi. Zürarə soruşur ki, fəquld dedim, əyyü şeyin min zalikə əfudal. Bu 5 dənə sütunun hansı daha üstündür? İmam deyir ki, qalə əl-vilayə, Peyğəmbər Əhl-i Beytin vilayəti. Bu 5 dənədən üstündür.
əfdal li'ənnaha miftahuhunnə. Niyə bu 5 dənə sütunun ən üstünü vilayətdir? İmam buyurur ki, çünki bu 5-ci ki var vilayət, namazın, zəkatın, həccin və orucun hasarlarıdır. Hasarı. Evdir, evə girmək istəyirsən. Evində qapısı var, qapıda bağlıdır. O qapını açmaq lazımdır. Həmin o qapının o miftahı ki var, hasarı ki var, o hasar böyük, önəmli bir şeydir də. O hasar olmazsa qalacaqsan bayırda. Düzdürmü? Həmən o insanlar, imam buyurur ki, bunların ən üstünü vilayətdir. Çünki vilayət bu 5 şeyin hasarıdır. İstəyirsən ki, Muhammed Ali Muhammedin qapısına girəsən, istəyirsən Qur'an-ı Kərimin qapısına girəsən, istəyirsən ki, həqiqi müsəlman olasan, gərəkdir ki, o hasar əlində ola. O hasar əlində olmasa, qapının arxasında qalacaqsan. Həmin o qapı, namaza girən hasar nədir? Namaza girən hasar, həmin o həccin hasarı, həmin o orucun hasarı, həmin o zəkatın hasarı, həmin bu İslam mədəniyyətin hasarı nədədir? Peyğəmbər Əhl-i-Beytin vilayətini qəbul eləməkdən. Üstə gəl, bir nəfər namaz qılır, tezdən yatdı, sübh namazı qəzaya getdi. Sübh namazı qəzaya getdi. Mümkündür də bu adam dursun günorta ayılanda namazın qəzasını qılsın. Düzdürmü? Bir nəfər insan boyuna zəkat vacib olub. 40 dənə qoyunu var. Biri bunun boyuna vacib olub. Onu bugün vermir, sabah verir. Düz mümkündür mü? Mümkündür. Bir nəfər insan Ramazan ayıdır. Ramazan ayın orucun olmaq istəyir, amma səfərə çıxır. Səfərə çıxır. Bu adamın oruc boyundan götürülür də, eləyə bilər ki, bu adam vacibdir ki, oruc olmasın, Ramazan ayından sonra qəzasını yeni getirsin. Elədir mi? Mümkündür də. Bir nəfərinizin həccə gedmək istəyir, amma xəstələndi. Gedmək qabiliyyəti yoxdur. Gələnlə qəzasını saxlaya bilərmi? Saxlaya bilər. Amma Peyğəmbər Əhl-i-Beytin vilayəti üçün qəza anlamı yoxdur. Qəza anlamı yoxdur. Peyğəmbər Əhl-i-Beytin qəbul eləməli istisnadır. Yəni istisnasız hər halda sənin və mənim qəlbimdə Peyğəmbər Əhl-i-Beytin vilayəti olmalıdır. Əgər mən bir an qəlbimdə, əməlimdə desəm ki, Əli 1-ci xəlifə yox, 10-cu xəlifədir misal. Və yaxud da Həzrət Əli xəlifədir, İmam Hüseyin rəhbərdir, imamdır, xəlifədir. Mən həmin o İslamın sütunun birinin əlimdən vermiş oluram və mən İslam dininin kənarında olan insanım. İndi bilmirəm. İndi diqqət edirsiniz yoxsa yox. Niyə Peyğəmbər Əhl-i-Beytinin vilayətini qəbul eləməyənlərin niyə ibadətləri qəbuldur? Ona görə ki, onlar 5 dənə sütun ki var, İslamın əsas sütunu, onun birindən və əsasından özlərini məhrum eləyiblər. O insanlar ki, Peyğəmbər Əhl-i-Beytin birbaşa rəhbər qəbul eləmirlərsə, o insanların ibadətlərinin qəbul olunması şübhə altındadır. Bunu yəqin eləyə bilərsiniz. Həmən burada İmam Cəfər Sadiq əleyhissalam deyir ki, bütün iman əhli İslam müsəlmandır, lakin bütün müsəlmanlar iman əhli deyirlər. Sonra imam ona cavab verir. Əl-İslamu şəhadətü ən la ilahə illallah və tasdiq bi Rasulillah. İslam, kim desə la ilahə illallah, kim Peyğəmbəri qəbul etsə, bu insan nədir? Müsəlmandır. Bihi hukinət dima. Əgər kim la ilahə illallah desə, Peyğəmbərin təsdiq eləsə, bu insanın qanı amandadır, canı amandadır. Və aleyhi cərət mənakəhu vəl məvaris. O insan müsəlman olduğuna görə ona qız alıb qız vermək olar. Vəl iman əl-huda və ma yəthbutu fil qulub və ma zəhərən minəl əmələ bihi. Lakin iman isə o şeydir ki, o bir hidayətdir ki, o insanın qəlbində olur, sabit olur və həmin o iman insanın qəlbində olandan sonra, qərar tapandan sonra insanın əməlində onu özün göstərir. Bilmirəm, diqqət edədiniz yoxsa yox, həmən İslamla müminin fərqi bax bundadır. Allah buyurur, İnnəl musliminə vəl muslimat. Həqiqətən müsəlman kişilər və müsəlman qadınlar. Vəl-mu'mininə vəl-mu'minat.
mömin kişilər və mömin qadınlar. Vəl-qanitinə vəl-qanitat. Allah fərq qoymur ha. Kişini deyir, qadın deyir. Allaha itaət eləyən kişilər və qadınlar. Vəs-sadiqinə vəs-sadiqat. Allaha düz danışan, Allah xatir, cəmiyyətə xatir, haqqa xatir, düz danışan kişilər və qadınlar. Bu söz nə deməkdir? Hədis var, Peyğəmbər sallallahu aleyhi ve sellem ondan buyurur. La yestəqim imanu imrin hətta yestəqimə qəlbuhu. Bir insanın, müminin, insanın imanı o vaxt möhkəm olar ki, onun qəlbi möhkəm olsun. وَلَا يَسْتَقِيمَ قَلْبُهُ حَتَّى يَسْتَقِيمَ لِسَانُهُ. İnsanın qəlbi o vaxt möhkəm olar ki, onun dili möhkəm olsun, onun dili sadiq olsun, düz danışan olsun. Bu düz danışmaqlıq bizim cəmiyyətdə, İslam şəriətində ən böyük tələb olunan əməllərdən biridir, doğru olmaqlıq. İmam Zeynəl Abidin Əleyhisselamın hüquq nəzəriyəsi kitabı var. Orada dilin haqqı deyilən bir məsələ var. İmam buyurur, amma dilin hüququ, haqqı budur ki, onu çirkin işlərə bulaşdırmaqdan saxlayıb, qoruyub, hörmətini saxlayasan. Əksinə, onu yaxşı və ləyaqətli söz deməyə vadar et. Dili ləyaqətli və yaxşı söz deməyə vadar et. Onu ədəbli və yerində saxla. Yalnız ehtiyac olanda dünya və axirətinə faydası olan zaman ondan istifadə elə. Bu sözün mənası odur ki, heç vaxt dedi, boş-boş sözlərə öyrətmə. Bir nəfər gəldi Əllamə Təbatabayının yanına, dedi ki, ağa mən Əllamə Təbatabai bu Əl-Mizanı yazan alimdir. Yəni ki, bu insan 20-ci əsrin möcüzələrindən biri olub bu insan. Özü də Azərbaycanda olub milliyyət baxımından. Onun mizan haqqında, Quran haqqında mizan, təfsir mizanı var 20 il. Çoxlu gözəl kitabları var. Onun bəzi kitabları da Azərbaycan dilinə tərcümə olunur. İnsan dünyadan əvvəl, dünyadan sonra çox qəşəng kitabları var. Əldə ilə siz oxuyun onun kitablarını. Əllamə Təbatabaydan biri soruşur ki, ağa mən bu namazda o xuzu-xuşu halını ala bilmirəm, namazı fikrim dağınıq olur. Mən neynim ki, mənə elə bir şey öyrət ki, mən namazda Allahla bir qəlbim Allahla olsun. Əllamə Təbatabai buna deyir ki, az danışqınan, çox danışmaqınan. Çox danışmaqlıq insanın, belə deyək də, namazda Allahla qəlbin olmasının qarşısını alır. Burada da hədis də bunu, imam da buyurur ki, yalnız ehtiyac olanda dünya və axirətinə faydası olan zaman ondan istifadə et. O sözdə ki, dünya və axirət faydası yoxdur, imam deyir ki, onu danışmaqla. Onu çox danışmaqdan və zərərindən amanda qalmadığın faydasız sözdən qoru gidən. O sözü ki, deyəcəksən, ondan ötürü üzür istəyəcəksən, narahat olacaqsan, imam deyir ki, onu danışmaqla. Həzrət Əleyhisselam buyurur, dilin çəkisi çox az, ancaq günahı çox ağırdır. Dilin çəkisi nə qədədir ki? Bir parça ətdir də, düzdürmü? Amma, ancaq, imam deyir ki, günahı çoxdur. Həzrət Əli buyurur, kişi öz dilinin arxasında gizlənmişdir. Həzrət Əleyhisselam buyurur, dil elə bir yırtıcıdır ki, əgər azad olsa yara vurar. Dil elə bir yırtıcıdır ki, azad olsa yara vurur. Həzrət Peyğəmbər, Həzrət Əleyhisselam buyurur, bəşərə təəccüb edirəm ki, imam buyurur, insanlara təəccüb edirəm ki, bir tikə pi ilə görür, gözdə pi var da, göz həmin pi vasitəsilə görür. Bir tikə pi ilə görür, bir tikə ətlə danışır və bir tikə sümük ilə eşidir, qulaq sümük daxı, bir tikə sümük ilə eşidir və burun deşiyi ilə nəfəs alır, burnun bu deşiklərini nəfəs alır. Həzrət Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, dil haqqında bu hədisi deyirəm, inşallah sözümü tamamlayıram. Həzrət Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, hər kəs mənə iki dodağını və iffətini, yəni dil
və namusunu qorumağı zəmanət versə, mən də behişdi o insana zamin dururam, zəmanət verirəm. İki şey. Peyğəmbər deyir ki, dili qoru, günahlardan qoru və namusu qoru, yəni ki, günah eləmə, zina eləmə, mən sənə behişdi zamin dururam. Allah deyir ki, həqiqətən müsəlman kişilər və müsəlman qadınlar, mömin kişilər və mömin qadınlar, Allaha itaət edən kişilər və qadınlar, Allaha görə düz danışan kişilər və qadınlar və sabirinə və sabirat, Allaha görə səbirli olan kişilər və qadınlar. Peyğəmbər sallallahu aleyhi ve sellemin səbir haqqında bir sözü var. Mən gönül bu ayəni tamamlaya bilməyəcəm inşallah, artıq dediyimiz vaxt yaxınlaşır. Peyğəmbər səbir haqqında buyuruyor sallallahu aleyhi ve sellem. Səbrin insana olan nisbəti, səbrin insana olan nisbəti, səbrin imanı olan nisbəti, üzr istəyirəm. Səbrin imanı olan nisbəti başın bədənə olan nisbəti kimidir. Başsız bədənin nə dəyəri var? Dəyəri var. Təsəvvürləyin ki, bir nəfər insan gəlir, ayaqla yerə ilgilən, o başı yoxdur. O insanın nə dəyəri var ki? Heç nə. İnsanın dəyəri bu başındadır da. İmam Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, o insanın ki səbri yoxdur, onun imanı yoxdur. O insandaki səbir yoxdur, o insan iman adlı böyük bir dəyərdən məhrumdur. Allah bilirsə Quranda nə deyir? İnnəllaha mə'as-sabirin. Allah səbirli olan insanlarlandır. Allah səbirli olan insanları dəstəkləyir. Allah səbirli olan insanları sevir, ona məhəbbət bəsləyir. Allah da Quranda deyir ki, İnnəs-sabirinə və sabirat. Müsəlman səbirli olan kişilər və səbr eləyən qadınlar. İnsan həyatı o qədər məşəqqətlidir ki, o qədər təlatümlüdür ki, insan həyatında o qədər sınaqlar var. Əfəhsibtum ən xələqnakum ən yutraku suda. Allah Quran-ı Kərimdə buyurur ki, siz elə zənn ediyorsunuz ki, biz sizləri xəlq elədik və sizi öz başına bıraxdıq. Yox, bəşşiri sabirin. Əllədinə idə əsabətuhum musibə qalu inna lillah və inna iləyhi raciun. Səbirli olanlara, o insanlar ki bir müsibətlə mübtəla oldular, bir müsibətə düçar oldular, ay Peyğəmbər, onlara deginən ki səbirli olsunlar. O səbrin müqabilində Allah onlara müjdə verir. Bir hadisə danışıram inşallah, ola bilsin ki biz bu hadisəni danışmışıq. Həzrəti İsa aleyhisselam, səhv eləmirəmsə, deyir ki, ilahi, mənə ən yaxın bəndəyi göstərginən, sənə ən yaxın olan insanı göstərginən. Bəlkə də mən bunu demişəm dərslərin birində. Allah Teala İsa Peyğəmbər deyir, get günən filan kəndə, orada filan kəslə görüşkünən. Gəlir, gelir səhəri, görür bir köhnə komadır, adamın üstünə uçur. Bir kişidir, gözləri görmür, qulaq eşitmir. Paralizdir, iflicdir, əl-ayaq hərəkətsizdir. Dəri xəstəliyinə mübtəla olub, dərisi qopub düşür yerə. Dəri ət qopub düşür yerə. Deyir, ay Allah, sənə çox şükür, ay Allah, sənə çox şükür. Sən mənə elə bir neymət vermirsən ki, onu başqalarına verməmsən. Kör görmür, qulaq eşitmir, ayaq yerimir. Əl hərəkətsizdir, iflicdir. Dəri qopub tökülür yerə. Bu adam deyir ki, ilahi, sənə çox şükür, mənə elə neymət vermirsən ki, onu başqasına verməmsən. İsa aleyhisselam baxır, təəccüblənir. Deyir ki, Allah sənə hansı neymət verib ki, onu başqasına verməyib? Deyir ki, Allah mənə onu tanımaq neyməti verib. Onu dərk eləmək neyməti verib. İnsanların çoxsu kafirdir. Bax, bu deyir həqiqi iman. Mən bu sözü deyirəm, Allah da şahidlik elə, özümdən utanıram, xəzalət çəkirəm. Həmişə mənim bir sözüm var, deyirəm, səbir yaxşı şeydir, elmətlində olsa daha yaxşı olar. Mənim özümdə də səbir
problemi var. Amma bunu oxuyanda insan xəcalət çəkir. Bir nəfər deyir ki, mənim bir qohumum var idi, o uzun illərdir ki, yataq xəstəsi idi. Getdim bir gün ona baş çəkdim. Bu adam elə bir vəziyyətdədir ki, bu adam yataqdır da, yəni gəzmək qabiliyyəti yoxdur. Gəzə bilmir, yerindən tərpənə bilmir.